Değerli şagirdler, abituriyentler, izleyiciler, məhz bugün 20 yanvar günündə Sabir Əhmədlinin 20 yanvar hadisələrinə həsr olunmuş dərs əsərindən danışmaq istəyirəm. 20 yanvar hadisəsi tariximizin, xalqımızın tarixində elə bir gündür ki, onun dəhşətini başqa cür ifadə eləmək mümkün deyil. Yəqin ki, heç bir əsər, hətta belə deyək ki, Bəxtiyar Vahabzadənin şəhidlər poeması belə bu dəhşəti olduğu kimi ifadə edə bilmir. Bilmirəm, nə vaxtsa kimsə bunu ifadə edə biləcək. Yəni, o gün baş verən hadisələr bu xalqın yandaşında, belə deyək ki, xalqın ona reaksiyası, bunlar çox fərqli idi. İlk gün adamlar hamısı dəhşətə gəldi, sonra hamı yumruq kimi birləşdi. Sonra şəhidlər xiyabanına, o şəhidlərin aparılması, dəfni elə bir möhtəşəm bir hadisə idi ki, xalqımız şəhidlərinə sahib çıxması, onları imperiyanın zülmü, qəddarlığı qarşısında tək qoymaması, bütövləşməsi, şəhidinlə xalqın bütövləşməsi, bəlkə də dünyada eşi bənzəri olmayan bir hadisə idi. Yəni, tabutlar insan selinin üzərində şəhidlər xiyabanına getdi. O şəhidlərimizə azadlıq uğrunda elə o gündən başlayaraq canını fəda etmiş oğullarımızın, qızlarımızın hamısına Allah Allah rəhmət eləsin, yaxınlarını səbir versin, ruhları şad olsun. Yəqin ki, yerləri beşdi. Çox dəhşətli bir hadisə idi. Çox dəhşətli. Adam bu günə, o gün yaşadıqlarını xatırlayaraq bir qara yanvar deyə bilər, amma bu gün rəyindən keçir ki, yəni aradan böyük bir zaman kəsik keçəndən sonra istəyir ki, adam desin ki, o bir kütləvi qəhrəmanlıq günü idi. Sabir Əhmədlinin dərs hekayəsində bir həftədən sonra, 20 yanvar hadisəsindən bir həftə sonra məktəblərə uşaqların yığılmasından danışılır ki, direktor tüm müəllimlərə xəbər göndərib ki, dərs başlamalıdır. Çünki komendant əmr eləyibdir ki, mütləq maarif şöbəsi, təhsil bağçaları işləsin ki, cəmaət da işə gedə bilsin. Amma bir həftədən sonra gələndə də bu müəllifimlə bu hadisələr o vaxtı əlaqə saxlamaq çətin idi. İndiki kimi telefon, yəni kommunikasiya vasitələri yox idi. Belə məlum olur ki, bir həftədən sonra dərsə gələn müəllimlər müşahidə edirlər ki, cəmaət yenə atəşə və müəllimlər uşaqların özlərinin canlarını təhlükədə hiss edirlər məktəbə gələndə yenə də uşaqların belə canlarını yenə təhlükədə hesab edirlər. Hadisələr bu cür təsvir olunur. Bu başdan deyim ki, əsər dediyim kimi, yəni hadisələri təsvir eləmək, yetkin, kamil şəkildə təsvir eləmək baxımından zəifdir. Ümumiyyətlə, belə deyək, qəsdən yazılan, yəni hisslərin, emosiyaların əks olunması yox, belə deyək, süni şəkildə yazılan əsərlər birazca bədii cəhətdən də zəif olur. Xüsusilə burada Gülzar müəllimənin uşaqlardan söhbəti zamanı Aqirdinin qardaşının rəhmətə getməsini, yəni 20 yanvarda günü şəhid olmasını bilməməsi, onun şəhidlər xiyabanında dəfn olunmasını bilməməsi biraz əsərə oturur. Yəni, necə olub ki, sinif rəhbəri sinifindəki şagirdin qardaşının şəhid olmadığını bilmir. Necə ki, burada uşaqlar müəllimə deyirlər ki, məsələn, bu hissəni göstərir. Deyir ki, sona müəllimə soruşur ki, bəs sona niyə gəlməyib? Məqsəd, orada bir dirbaş uşaq var. Orada bircə cümlə adamın xoşuna gəlir ki, bu hissədə deyir ki, müəllim fikirləşir ki, danışmağa başlasa məqsəd hər şeyi qatıb qarışdıracaq. Burada qatıb qarışdırmaq o demək ki, bu uşaq həqiqəti deyəcək. İnsanların canında bir qorxu var, hadisələrin çox da olduğu kimi dilə gətirmək istəmirlər. Özə xüsusilə dövlət strukturunda, məktəbdə bu məsələ indinin özündə də durur. Dövlət qurumlarında insanlar həqiqəti danışmaqdan çəkinirlər. O cümlədən də məktəbdə. Demək,
Amma burada bir xoş olmayan nüans var. Yəni müəllimin öz sinifindən xəbərdar olmaması biraz adama qərib gəlir. Müəllim soruşur ki, bəs Suna niyə gəlməyib? Müəllimə məqsədlə bir partada oturan qızı soruşdu. Kimsə dilləndi. Qəhərdənmi, qorxudanmı sinifə göz dolandırdı. Məqsəd dili boğaza, dodağı təpmiş halda tezcə dedi. Onun müəllimə Sonanın qardaşı ölüb. İlk partada təkcə əyləşmiş Zivər soruşdu. Bəs şəhidlər xiyabanına getməmisiniz, müəllimə? Sonanın qardaşını orada dəfn ediblər. Təkcə də qəbrin üstündə. Məsələn, bu çox qəribə gəlir. Yəni müəllim, yəni bunu yazan müəllimi bu vəziyyətə niyə salır? Ki, müəllim niyə öz sinifində şagirdin qardaşının şəhid olmasından xəbəri olmur? Biraz qəribədir. Yəni bu qədər biganəlik olar. Sonra başqa bir, yəni bu hadisədən bəlkə xəbər olmaya bilər. Sonra Qədir adlı şagirdin əmsində Tiflis prospektində tankın altında qaldığını məqsəd deyir. Bu xəbərdən də müəllimin xəbəri yoxdur. Müəllim daha bundan sonra heç daha danışmağa cəsarət eləyə bilmir. Qorxur ki, hansısa şagirdi soruşsa, onun da bir yaxını şəhid olmuş olar. Sinifdə də 14 şagird yoxdur. Burada göstərmişik ki, 32 uşaqdan 18-i gəlmişdi. Sonra məlum olur ki, məqsəd tank gülləsi gətiribdir. Bu da çox ağırdır və deyir ki, küçə doludur. Hər yerə belə atəşlər açıblar. Sonra dərsdə söhbət zamanı məlum olur ki, bunların Çaskovusu da dünən öldürülüb. Yəni 26 yanvarda öldürülüb. Çaskovu bir uşağa, bir gəncə əskərin onun sinəsinə qundaqdan vurmasından sonra məsələyə müdaxilə eləmək istəyir və onun qarnına da güllə vurub saldı. Onu öldürür və bu hadisə dünən olur. Axırıncı dərsi keçmirlər. Uşaqlar dağılırlar, hələ öz evinə gedir və əsərin sonunda bu hissəni oxumaq istəyirəm. Burada yazısı sanki maşınların timsalında demək istəyir ki, burada deyir, maşınlar əzilmişdir. Onların deyir, əzilmiş yerlərinə astar tapılmışdır. Gün ötəcəkdir, qoruyacaq, üstdən öz zənci çəkiləndə sezilməyəcəkdir. Sanki demək istəyir ki, xalqımız da bu faciəni, yaralarını sağaldacaq və gələcəyə bir ümidli baxış öz əksini tapıb. Əsərdə bir Gülzar müəllimə var, direktor var, direktor qorxur, direktor vəzifəsini itirməkdən qorxur, ona görə ona deyilənləri sözsüz bezsiz yerinə yetirməyə çalışır. Diqqətinizə görə təşəkkür edirəm. Əgər sizə bir faydam toxundursa, mənim üçün nə mutlu.